65 də bayaqki suala oxşuyur. Deyir, 2 atomlu spirt bu qədər alkoqoliyyat. 2 atomlu spirtin əmələ gətirdiyi alkoqoliyyatın formulu. Uşaqlar, 0,2 molu deyir, nə qədər alkoqoliyyat əmələ gətirir? 24. Biz neçə molu axtarırıq? Deyir, 2 atomlu spirtin 0,2 molu bu qədər alkoqoliyyat əmələ gətirir. Biz 1 molu axtarırıq. 1 molu. 2 atomlu spirtin natriumla əmələ gətirdiyi alkoqoliyyatın formulu necə olar? CnH2nOH2 deyil. Hidrogenin yerinə nə yazırdıq burada? Natrium. Bu MR-ni hesablayın. Bayaq deyəsən Tamerlan demişdi. Bu MR-i neçə eləyir? CnH2nO natriumun MR-i nə qədərdir? 14 N üzərinə gəlsin 78. Ay sağ ol. 14 N üzərinə gəlinsin 78. Riyaziyyatdan bununla bunu aparıram. Burada 5 qalır. 14 N üzərinə gəl 78. 5-i 24-ə vuranda 120. 14 N 42, N bərabərdir 3-ə. Deyir, neçə karbon atomu var? 3 dənə.